Qarabağa yol çəkirik. Yol nədir dayı? Yol həyatdır. Bəzən peş vasitəsilə axtarırdıq, evimizi axtarırdıq. Atam göstərirdi, bura bizim evdir, bura qonşuların evidir, qohumların evlərdir. Ancaq elə bir kadrlarda görmüşük biz öz doğma torpaqlarımızı. Bir gənc mütəxəssis kimi, gənc bir mühəndis kimi gəlib Qarabağda aparılan bu tikinti və quruculuq işlərində işləmək mənim üçün böyük bir fəxr və şərəf hissidir. İskəndər əslən Kəlbəcərlidir. Qarabağı ancaq ata-anasının söhbətlərində könül gözü ilə görüb, tanıyıb, sevib. İndi isə nə xoş təsadüf ki, ona böyük bir məsuliyyətli iş həvalə olunub. Burada demək olar ki, 30 il ərzində heç bir tikinti işləri aparılmamışdı. Demək olar ki, buralar hamısı çox bərbat vəziyyətdə idi. Burada 4 böyük layihə var. Zəfər yol layihəsi, Şürbəli, Cəbrayıl, Hadrut yolu, Xudafərin, Qubadlı və eyni zamanda Əhməd Bəyli, Horadiz, Mincivan, Ağbənd yolu. Əsas məqsəd odur ki, Zəngilan və digər ətraf rayonları Azərbaycanın digər rayonlarına birləşdirmək və eyni zamanda Naxçıvanda Zəngəzura birləşdirmək. Ən əsas məqsədimiz budur. Bugün bütün yollar Qarabağa aparır. O yolları hamar, rahat, əl çatan edənsə mənəvi borcunu alın təri ilə qaytaran zəhmətkeşlərdir. Xəyalə Əziz, İsmail Əvazi, Emin Fərzəliyev, İTV Xəbər.